Yeni bir vlogdan hamınızı salamlayıram. Bugün vlogu resept videosu ilə açmaq istəyirəm. Aydınlı bilmirəm nə olasıdır, görək nə olur gün ərzində. Bugün biraz qaça-qaşlı gündür deyərdim. Ona görə də asan bir yemək hazırlamaq istəyirəm. Asan olması ilə yanaşı, həm də dadlı olmalıdır. Ona görə fikirləşdim, nə bişirə bilərəm. Tez bazar hazır olsun, həm də dadlı. Tapdım ki, Şəki mətbəxinə aid olan lapa hazırlaya bilərəm. Bəlkə də bir çoxunuz eşitməmişsiniz. Şəkdə məşhur yeməkdir lapa. Lobyadan hazırlanır. Çox tez bir zamanda hazırlanır. Bəlkə daha fərqli mətbəxlərdə nəmək istəsəz, sizin ötürə bir fikir olar. Vaxt itirmədən gəlin bir yerdə yeməyimizi hazırlamağa başlayaq. Deməli, axşamdan lobyana suyu qoymuşam ki, biraz şişsinlər. İndi suyunu dəyişdirirəm. Böyük bir qazana boşaldıram. Üstünə belə bir dənə soğan götürmüşəm, 4 yerə böləm və atıram içərisinə. Böyük qazın altını yandırıram, qoyuram, hamısı yaxşı-yaxşı pişsinlər. Lobya və soğan hazırdır, yaxşı-yaxşı pişdilər gördüyünüz kimi. İndi blenderlə yaxşı-yaxşı keçirirəm, blenderiniz yoxdursa at maşınından da keçirmək olar. Lobya bu qıvamda alındı. Gördüyünüz kimi hələ ki durudur. İndi bura duzu istot əlavə edirəm. Zövqümə görə. Qara istot dökürəm bu səfər. Biraz da belə qoz blenderdən keçirmişəm. Onu da bura əlavə edirəm. Qozu çox adam əlavə eləmir əslində. Amma düşünürəm ki, belə daha dadlı olur. Qarışdırıram yaxşı-yaxşı. Və qazın altını yandırıram. Zəif xodda biraz qatlaşana qədər bişirəm. Bu arada yaxşı ki, bulaşıqqamızı təmizləməyə başlayıqdılar. Yollar da demək olar, tamam, təmizdir. Yolları təmizləyib qutarından sonra bu şəkə çətdilər, bulaşıqqaya gördüyüz kimi. Oralara qum falan tökdülər, elikdilər. İndi təmizləyirlər. Esrayla rahat gəzə biləsi yox. Əsker baxçıda olanda. Çox dəhşət idi o gün yəni. Gördünüz sizdə, buzdur hər tərəf. Yəni, qar olsa yenə dərt yarıda gəzmək olar. Buzun üstündə heç cürə gəzmək olmur. Buranı göstərmişkən, bu bina var idi. Bina yoxdur, iki mərtəbəli bina yəni, yaşıl olan. Ora baxçadır əslində, amma ori 6 ildir ki, hələ, yəni mən 6 ildir burada yaşayırım, 6 ildən əvvəl yəni, lap çoxdan dikildi, açmırlar hələ də. Başlılar, yəni uşaqlar bura qoyası şey yox, evin qabağı da yəni bunu düşsən ora. Amma biz geyirik dünyanın o bir başına. Yarım saat yol, yarım saat maşından bu tərəfə, yarım saat bu tərəfə. Burada görək nə vaxta çıxsılar, ümidimiz var, yenə hər gün dua edirik ki, inşallah qaçırlar. Görək ha vaxt dualarımız həyata keçir. Baxın, qaynamağa başlayıb buralardan artıq. Qıvamını da sizə göstərim. Bu şəkildə biraz qalınlaşdı gördüyünüz kimi. Haradasa təxmini 5-10 dəqiqə bişirdim. Heç 10 dəqiqə də olmadı. Demək olar, yəni çox saxlamağa ehtiyac yoxdur. Biraz bu qabağımda olanda qazın altını söndürün. Ümumiyyətlə deyərdim ki, həm çox tez hazırlanan bir yeməkdir, həm əziyyət tələb eləməyən bir yeməkdir, həm də çox-çox dadlıdır. Ümumiyyətlə, mən lobyalı yeməkləri çox sevirəm. Buna da ayrı bir aşiqəm. Askeri aparası oldum, xəstəxanaya sprav qalmaqdan ötürü probkaya düşmüşəm, baxsam saat 6-7 yaz. Nə qaldı? Qaysın, əşkik qoyudu, qaysın. Heç oturmağı istəmirlər yerlərində, Azərbaycana keyif gələndən sonra ki, vabşi oturmaq istəmirlər. Deməli, biz askeri və doğatasını xəstəxanaya. O da bizə oldu, gözləyirdi, işdən çıxış gəlmişdi, gözlə olmasın deyə mən aparmışdım, profiqəyə düşməyək deyə ikimiz də. Hə, askeri verdi o təsinə, biz də gəldik, gəzmaq əsmək, qız-qıza. Hər elədin, askeri hazırıq gəldin, hə? Gəldi özünün, maşın tapıdı, askerin yeri məlum, valla, kirolu da, mənimsi yiqdi özü də. Birazdan bunan gəldi, gələsizlərimə. Saçlarım var. Palma. Palma deyişirə, palma ağacı. Hey. Asker gəlir orada bizi gördü. Esrada qaçmağa çalışır mı ya? What? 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 What?
Yetmeyeceksin sen oraya hava yere. Direş mi? Bibi teşkir. Geldik, oturduk burada, Pünhan geldi, geldiler yemek yemeye. O da aldı, sokmuş oraya, Esra bir postu geldi, böyle bir dış kapı açık. Pencereye girdi, topuldu yine. Yani sonradan anladı ki yok, burada kapı var imiş, kendime açmak lazım imiş. Hay uzandı, çatanmadı. Asker oynayı daha özür, çok şükür. Esra da biraz büyüse, uzun oynayan. Şayet tabii baba. Esra maşamanla eşitli başını yerini yiyorum. Bu var mençilerde. Sushi. Mama geldi. Ты что делала? Нет больше. Ты что делал? Ты катался? Да. Понравилось? Машинки в таске? Да, машинки в таске. Аскер хочет купить машину? Да. Что да? Что да? Ой. Bugün ne sizinle bölüşmek istediklerim bu kadar. Askere de sprafka aldık. Afacı bahçeye aparabilirsem. Sabahtan ümreliyden bahçeciyen kimde hastalanmaya başlayın. Ümreliyden hastalanmaz gitmeye başlayın kimi yine. Bundan sonra daha maraqlı videolarla görüşürüz. Sağ olun, özünüze yaxşı bakın.